Salam, akşamınız xeyir. Xoş gördük sizi növbəti efirimizdə. Bugün sizə Gia Cancelli musiqisini ifa eləmək istəyirəm. Gia Cancelli gürcü bəstəkarıdır. Bəlkə də eşitmişsiniz. O daha çox film musiqisi yazıb. 84-dən çox film musiqisinə, filmlərə musiqi yazıb. Və onun musiqisi çox hüzünlüdür, çox qəmlidir. Amma buna baxmayaraq, mən bu yaxınlarda bir dokumental film izlədim onun haqqında. Deyir ki, mən bu qədər bir pozitiv insanam, amma musiqim bir o qədər də qəmlidir. Telegram kanalına yerləşdirərəm bu notları. 33 miniatür yazıb və ön söz kimi kitabın əvvəlində belə bir sözləri yazıb bəstəkar. Özümü simfonik və kamera janrlarına həsr elədiyimə baxmayaraq, teatr və kino üçün də çoxlu musiqi bəstələmişəm. Elə vaxt olub ki, deməli, simfoniyalarımda olan mövzunu film üçün yazmışam. Elə vaxt olub ki, filmdə istifadə elədiyim melodiyaları böyüdüb simfoniya eləmişəm. Amma deyir, özüm də hərdən başımı itirəm, bilmirəm, ilk dəfə o mövzunu harada birinci dəfə işlətmişəm. Simfoniyalarımda mı, yoxsa kinolarda mı? Dobry vecher. Hə, və deyir ki, onlardan ibarət balaca bir 33 miniatür kitabı hazırlamışam. Və burada çox maraqlı ön sözü var bəstəkarın. Predelna prostata çox sadə dildədir bu musiqilər. Sərbəst interpretasiya istəyir və musiqiçidən improvizasiya bacarıqları istəyir. Ona görə mənim yazdığım musiqidə temp və dinamika maneraları yazıldığı kimi deyir, eləməyə də bilərsiniz. Özünüz necə istəyirsiniz, o cür də ifa edin. Və sonuncu söz, bunları istədiyiniz ardıcılıqda çala bilərsiniz 33 piyesi. Və yaxud istəsəniz heç ifa eləməyə də bilərsiniz. Ancaq şəkillərə baxa bilərsiniz. Gabriadze'nin şəkillərinə baxa bilərsiniz. Yəni, notların üzərində belə şəkillər var. Bu Gia Cancelli özüdür. Və notların üzərində bu cür şəkillər var. Yəni, deyir, istəsəniz ifa etməyin, amma bu şəkillərə baxa da bilərsiniz. İndi mən müəyyən bir ardıcılıqla sizin üçün ifa eləyim. Bu cür qısa-qısa hərəsi bir səhifəli olan miniatürlərdir. Siz deyin, bu bəstəkar hansı tanınmış filmə musiqi yazıb sizcə?
en sevdiğim benim budur. 23. nömrədir. Çox sevirəm bunu. Thank you.
cür güzel musiki. Bir sual var idi vermişsiniz, musiki sizin için nedir? İnanırsınız mı? Baxın, musiki necə danışır? Musiki özü elə bil ki, hissləri bildirir. Musiqinin necə deyim, elə bir qəlb yoxdur ki, musiqi ona toxuna bilməsin, elə deyilmi? Tamam, gəlin Erik Satie Gnosiyana ifa edin, birinci Gnosiyananı. Bilirsiniz, mən əvvəldən planlaşdırmıram. Biraz ekspromptların insanıyam. Ona görə bu çaşqanı artıq hamı tanıyır da görürsünüz. İstifadə edirəm. Özüm düzəltmişəm, özüm istifadə edirəm. Sonra elə bilərlər ki, orada yatır qalır, su içirəm. Hə, yəni mən ekspromptların insanıyam. Ona görə əvvəldən planlaşdıra bilmirəm ki, bugün canlı açacağım, səhər tezdən sizə xəbər eləyim. Alınmır elə. Məsələn, bugün evdəydim. Ona görə 15 dəqiqə əvvəl xəbər elədim ki, bugün bir canlı efir aça bilərəm. Sizin üçün Gia Kançeli ifa edə bilərəm. Axşamınız xeyirli olsun. Salam, salam. İfalarımız oldu. Gec qoşulanlar üçün deyim. Efiri saxlayacağım. Sonradan izləyərsiniz. Çünki musiqiləri çox bəyənəcəksiniz. Əminəm. Yaxşı, belə dostlar. Gecəniz xeyirə qalsın. Çox xoş oldu sizlə yenə söhbət eləmək. İnşallah bir həftədən sonra başqa əsərlərlə yenə sizin üçün canlı açaram. Hə, Arif Məlikov əsərləri ilə canlı açaram. Sonra Scarlatti Fa minor sonatasını ifa edərəm.